Təsərrüfatçılar may ayının əvvəllərindən kartof yığımına başlasalar da, ayın 16-sından sahələrdə kütləvi yığım başlayıb. Fermerlər min bir əziyyətlə becərdikləri məhsulu itkisiz toplamağa çalışır. Ötən il becərilən məhsulun xarici bazara çıxarılmasında problemlər yaşandığı üçün məhsullar sahələrdə toplamamış qaldı. Bu iki mövsümdə daxili bazarla yanaşı xarici bazarın da tələbatı yüksək olduğundan satışda heç bir problem yaranmayıb. Fermerlərin dediklərinə əsasən kütləvi yığım başlasa da qiymətə heç bir təsir göstərməyib. Bugün qiymətlər ağ və qırmızı kartof arasında sort fərqinə əsasən 45-50 qəpik arası dəyişir. Bizim bir çətinliyimiz bu kartofun daşınmasıdır, satışıdır. Şükür Allaha, bu da ki, bu illəri yaxşıdır. Narazılığımız yoxdur bu ilki əkinin satışından. Amma fermerləri narahat edən məsələ məhsuldarlığın aşağı olmasıdır. Onların dediklərinə əsasən bu mövsüm 1 hektar sahədən maksimum yaxşı halda 20 ton kartof götürmək olur. Buna da hər bir fermerin sahəsində rast gəlinmir. Əksər təsərrüfatlarda məhsuldarlıq aşağıdır. Fermerlər bunun səbəbini yazın əvvəlində hava şəraitinin əlverişsiz keçməsində və toxumlu kartofun keyfiyyətsiz olmasında görürlər. Əkinçilikdə əsas rol oynayan toxumçuluqdur. Toxumçuluğunun biraz toxumumuz bu illəri zəif olub. Kartof belə bir bitkidir ki, günəş sevən bitkidir. Bu ildə havası çox sərin keçdiyinə görə kartof elə də güclü inkişaf eləmədi. Ona görə hektara 15-20 da yüksək götürülsə 25 ton kartof gözləyirik. Məlumat üçün bildirək ki, bu il Cəlilabadda 4000 hektar sahədə kartof əkilib. Nərmin Rzayeva, Elşan Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.